ان الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور انفسنا ومن سيئات اعمالنا. من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له. واشهد ان لا اله الا الله وحده لا شريك له واشهد ان محمدا عبده ورسوله صلى الله عليه وعلى اله واصحابه ومن تبعهم باحسان الى يوم الدين اما بعد Deməli qardaşlar, uca Allahın müvəffəqəti ilə İmam Ənəbiyürahimullahun 40 hədisinin şərhinə davam edirik. Şeyx Abdulmuxtsin əl-Əbbad hfz-ın şərhi ilə. İmam Ənəbiyürahimullah buyurur ki: "Əl-Hədisus Sadis". 6-cı hədis. "An Əbi Əbdullah Ən Nu'man ibn Bəşir rəziyallahu anhu qāl". Nu'man ibn Bəşir rəziyallahu anhu deyir ki: Səmiətu Rasulullah sallallahu alayhi və səlləm yəqul: Əş-şətim ki, Peyğəmbər sallallahu alayhi və səlləm deyir: İnəl halal bayyin və inəl haram bayyin. Həqiqətən halal bəllidir, haram da bəllidir. Və beynahuma umurun müştebəhat. Və onların arasında şübhəli işlər var. Lə ya'lamuhunna kəsirun minan-nas. Bunları insanların çoxu bilmir. Fəmən ittəqa əş-şubuhāt faqad istabra alī dīnihi və irdihī kim bu şübhəli məsələlərdən çəkinərsə dinini və irzini qorumuş olar. Wa və man wāqa'a fi şubuhāt wāqa'a fi l-harām kim də bu şübhəli məsələlərə düşərsə artıq o harama düşmüş olar. Karrā'i yar'ā hawla l-himā yūshiku an yartā'a fīh Qorunan bir qoruğun ərazisinin ətrafında heyvanlarını güdən çoban kimi, qoyunlarını güdən çoban kimi qorxulur ki, onun heyvanlarından hər hansı biri o qoruqdan otlayar, oraya düşər, oraya daxil olar. Ələ və innə li kulli məlikin hima, bilinki hər bir kralın, hər bir padişahın bir qoruğu vardır. Ələ və innə himəllah məharimuhu və bilinki Allahın da qoruğu Onun haram etdikləridir. Ələ və inna fil-cəsədi mudğə. Bilinki, cəsəddə, insanın bədənində bir əd parçası var. İdə saləhat saləhəl-cəsədu kullu. Əgər o islah olarsa, bütün cəsəd islah olar, bütün bədən islah olar. Və idə fəsədat fəsadəl-cəsədu kullu. Yox, əgər o fəsad olarsa, xarab olarsa, pozularsa, bütün cəsəd, bütün bədən pozulur ələ və heyəl qalb bilinki o qəlbdir. Rəvahul Buhari və Müslim. Bu hədisi mən Buhari və Müslim rahiməhumullah rivayət etmişlər. Əgər insan bu hədisdəki qaydaya riayət eləsə, Allahın izniylə necəki peyğəmbər sallallahu əleyhi və səlləm buyurduğu kimi irzini və dinini qorumuş olar. İrzi deyəndə insanın özü ilə digər insanlar arasında olduğu münasibətlər nəzər tutulur və dini də deyildikdə insanın özü ilə Rəbb-i arasında olan əlaqəsi nəzərdə tutulur qardaşlar. Deməli, Şeyx Abdulmussin Əlbət Hafizəullah bu hədsin şərhində buyurur ki, hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, həqiqətən halal bəllidir, haram da bəllidir və onların arasında şübhəli məsələlər var. İnsanların çoxu bunu bilmir. İnsanların çoxu bunu bilmir. Yəni bilənlər var. O deməkdir ki, hər kəs bilmir. Şübhəli məsələlər insanların çoxu bunu bilmir. Yə onlar üçün qaranlıqdır amma bilənlər var. Bu məsələdəki əşyalar, işlər və bu sadalanan məsələdəki işlər üç qismə bölünür. Birincisi açıq aydın halallardır. Açıq aydın halallardır. Hansılar ki onlar dənli bitkilər kimi, meyvə tərəvəz kimi, mal qara kimi məsələlər. Haram bir yolla əldə etmirsə bu işlər əslində halaldır. Əsli bunların halaldır. Meyvə, tərəvəz, dənli bitkilər, malqara və s. Bunlar açıq aydındır bunun halal olması. Hər kəs tərəfindən bilinir. İkinci məsələ isə al-haramul bayyin. Açıq aydın olan haramlar. Haramlığı açıq aydındır. İçki içmək kimi, ölmüş heyvanın ətini yemək kimi. Bunlar nədir? Hər kəs tərəfindən ümumi və xüsusi insanlar tərəfindən bilinən məsələlərdir ki, açıq aydın haramdır. Burada heç bir, yəni insana şübhəli gələn bir şey yoxdur. 3-cü hissə isə şübhəli məsələlərdir. Hansı ki, insan bunun halal mı, yoxsa haram mı olmasında nədir? tərəddüddədir. Dəqiq bir şəkildə bilmir. Qəti bir şəkildə bilmir ki, bu halal məsələlərdəndimi, yoxsa haram məsələlərdəndimi. Burdakı bu şübhəli məsələlər dedikdə bu nisbidir. Yəni müəyyən insanlara görə bu şübhəlidir, amma elimdə dərinləşmiş, elimli insanlar isə Bu məsələlərdə onlar şübhəli deyil, aydındır onlar üçün. Halala daxildimi yoxsa harama daxildimi? Yəni bu məsələ nisbidir. Bəzi insanlar üçün qaranlıqdır, qar, bəzi insanlar bilmir. Bu şübhəli e, məsələdir, bilmir halaldır yoxsa haramdır. Sonra buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm, kim şübhəli məsələlərdən çəkinərsə, artıq dinini və iznini qormuş olar. Amma yox, əksinə kim bu şübhəli məsələlərə düşərsə, harama düşmüş olar va fikirləyir, təhlükəyə bax. Kim şübhəli məsələdə düşsə, harama düşmüş olar. Necə ki deyir, qorunan bir ərazinin ətrafında, yaxınlığında qoyunlarını otaran çoban kimi. Qorxulur ki, onun o heyvanları o qoruqdan nə isə bir şey otlasın, oraya daxil olsun və qadağan olan bir işi etsin. Necə ki deyir, bilin ki, hər bir kralın, hər bir padişahın bir qorxu vardır və Allahın qoruğu onun haram etdikləridir. Və bu məsələ də üçüncü qismə aid olur. Hansı ki, insan bunlardan çəkinməlidir. İnsan bilmir. Bu haramdır yoxsa halaldır? Kim deyir bu şübhəli məsələlərə girərsə, şübhəli məsələlərə fikir verməzsə artıq haram adır. Bu nə deməkdir, qardaşlar? Yəni əgər insan şübhəli olan məsələyə səhlənkər yanaşırsa, bilmirsən halaldır yoxsa haram və sən buna səhlənkər yanaşsan Və əmin ol ki, bir gündə sən harama düşəcəksən. Şübhəli məsələlərə, yəni e, səhlənkər yanaşmağın təhlükəsi böyükdür. Yəni haramı bilirik, açıq-aydın haramdır. Amma şübhəli məsələlərdə isə, adından məlum, şübhəlidir. Bilinmir, bu halalə aiddimi, yoxsa harama aiddimi? İndi sən bir insan təsəvvür elərək ki, e, bu şeyə fikir vermir. Haramlardan çəkinir, amma şübhəli məsələlərə önəm vermir. Şübhəlidirsə, dəqiq bilmir, haramdır yoxsa halal, o işi görür. Bu bir gün Mütləq harama düşəcək, düzdür? Artıq yəni dəqiq bilmədiyi üçün bir gün qarşısına bir haram bir məsələ çıxanda düşəcək ona. Və kim bu şübhəli məsələlərdən deyir çəkinərsə, artıq deyir öz dinini və iznini qormuş olar. Dini məsələlərdə, özü ilə Rəbb-in arasında olan məsələlərdə, şübhəli olan məsələlərdən çəkinərsə, özü ilə Rəbb-in arasında olan günahlara düşməz və insanlarla olan münasibətlərdə şübhəli məsələlərdən çəkinərsə insanların haqqına girmiş olmaz. Yəni insanın şübhəli məsələlərdən çəkinməsi nədir? Onun özünə faydası var. Olur. Amma bu məsələdə kim ki səhlənkarlığı elyərsə, həmin o səhlənkarlığı nəticədə açıq-aydın haram olan işlərə artıq sürəkləyir. Nəticədə o insan şübhəli məsələlərə fikir vermir, vermir, vermir. Axırda bir də baxırsan ki, elə cürrətlənir, axırda açıq-aydın haramlara belə nə edir? Cədir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm burada bu misalı nəyə bənzədir? Gözəl bir misal çəkir. Qoyun otaran çobanın qorunan bir ərazidə, qoruğun ətrafında, yaxınlığında qoyun otarmasına bənzədir ki, əgər deyir o, həmin o qoyunlarını, o heyvanlarını həmin o qoruqdan bir az aralı saxlasa, araya bir məsafə qoysa, yaxınlaşdırmasa qorunmuş olar. Amma o qorxuğa düşməkdən, qadağan işi görməkdən salamat qalmışlar. Və həmçinin bir məsələ də var ki, artıq sən şübhəli məsellərə yaxınlaşanda, şübhəli məsellərə fikir verməyəndə sənlə haramın arasındakı pərdə qalxır. Bir var ki, haram olan işlər var və şübhəli məsellər var. Sən şübhəli məsellərə belə getmirsənsə, şübhəli məsellərdən belə uzaq durursansə, haram səndən laf uzaq olur, düzdür? Haram səndən daha da uzaqdır. Amma sən artıq o şübhəli məsellərə daxil olanda səninlə haramın arası açılmış olur. Sən harama düşməyin artıq nədir? Bir addımlıqda olur. İnsan hətta deyir bəzən harama düşür, amma heç özü də hiss eləmir. Niyə? Çünki şübhəli məsələdə e, özünü saxlamadığı üçün. Sən eləyirsən ki, halal məsələdir, problem yoxdur. Həqiqətdə isə nə imiş? Haram imiş. Bu da şübhəlidir, bilmir eləyir. Sə oradan bəlli olur ki, haramdır və bu bir çox insanların başına gəlir və bu haqqında çox suallar verirlər. Birinci bilmirdik, düzdür, bir şübhəli olduğunu bilirdik və sər, amma bu dərəcədə haram olduğunu bilmirdik və sər. Baxırsan ki, nə qədər böyük müxalifətlərə, nə qədər böyük haramlara insanlar düşür. Səbəbi də nədir? Bilə bilək ki, şübhəlidir, halal olduğunu 100% bilmir, amma onu gedir. Məsələdə nə eynidir? Səhlənkər yanaşır və açıq-aydın harama düşür. Və burda deyir ki, şeyx buyurur ki, burada qoruq deyir hədisdə peyğəmbər sallallam qoruq da nədir? Kralların, bir padşahların elə bir verimli, elə bir bərəkətli torpaqlar olur ki, ə, o torpaqları özü üçün məxsus edir və oralarda indi əkinçilik və s. hər nə isə bir faydalı işlərlə məşğul olurlar və başqalarını ora yaxınlaşmaqdan nəylər, mən edirlər. Qoymunlar ki, başqaları ora yaxınlaşdırın. Və onun ətrafında deyir bu cür yerdə artıq heyvanını güdən, onun qoyununu orada güdən nə eləyir? Qorxulur körəyə düşər, cəza ilə özünü eləyir, qarşılaşdırır. Və Allahın da qoruğu onun haram etdikləridir. Və bizə bizə misalda bizə çatdırılmaq istədən budur. Yəni necə ki kralların, padişahların özlərinə xüsusi əraziləri olur, heçsən ora yaxın gedə bilmirsən, düzdür? Qorunur, mühafizə olunur. Əgər yaxın getsən, sən cəzalanırsan. Və Allahın da bax o cür qoruğu var. O da nədir? Allahın haram etdikləridir. Allah Azza və Cəlla həmin o haramlara yaxınlaşmasını istəmir. Allah həmin o haramlara yaxınlaşmağı qadağan edib. Yaxınlaşanları da cəzalandıracağı ilə nədir? Xəbərdar edib. Və ona görə də sən nə edəmsən? Maksimum həmin haramlardan uzaq durmalısan. Şübhəli məsələlərdən də uzaq durmalısan ki, o haramlara düşməyəsən. Baxın qardaşlar, burada Peyğəmbər sallallahu alayhi və səlləm bir ət parçasından danışır. Bir bir ət parçası var deyir. Kiçik bir ət parçası. Hansı ki, deyir onun deyir bədəndə vəzifəsi böyükdür, rolu böyükdür. Həmin o qəlb bədəndəki digər əzaların şahı yerindədir. Əgər deyir o qəlb islah olarsa, doğru yola yönələrsə, bütün bədən ona tabe olduğu üçün bütün bədən də islah olur, doğru yola yönəlir. Yox, əgər xarab olarsa, fəsad olarsa, bütün bədənə nə eləyir? fəsəd olur, xarab olur. Çünki deyir, qəlb kraldır, əzalar da onun ordusudur. Va fikir verin, qəlb, qəlb kraldır, əzalar da onun ordusudur. Necə ki kral ordudan məsuliyyət daşıyır, kralın doğru yolda olması, düzgün qərarlar verməsi ordunu da təsir eləyir. Və ya hətta əksi, qəlbin deyir, bədənə təsiri kralın orduya təsirindən də şiddətlidir. Çünki deyir ki, birinci qəlb fəsad olarsa, onun iradəsi də fəsad olur. Yəni bir istəyi, qəlbin, yəni bir ist insanda istəklər formalaşır və o istəklər birinci qəlbdən başlayır. Onun başlanğıcı qəlbdir. Əgər qəlbdə fəsad yaranarsa, artıq ondan fəsad, istək, iradə ortaya çıxır. O fəsad, istək də, iradə də nəticədə əzalarda özünü əməllə göstərir. Gördünüz? Yenə də nədir? Qayıdır məsələ qəlbə. Əgər məsələn bir insanın əməlində, bir insanın əzalarının hərəkətlərində nəsə bir fəsad, bir iş görürsənsə, günah və ya pozğunçuluk və s., deməli onun qəlbində bu fəsad var. Və e, xatırlıyısta qardaşlar, hədislərinində peyğəmbər sallallahu əleyhi səm sinəsini işarə eliyərək, "Ət-təqva hünā, hə ət-təqva hünā" hə üç dəfə sinəsinə işarə eləyir ki, təqva bax burdadır, təqva bax burdadır deyir sinəsini işarə eləyir. Və bunu bəzi insanlar deyir ki, eee, düzgün başa düşmürlər. Bəziləri məsəl üçün fəsat bir əməl üzərində, günah bir əməl üzərində görürsən, sən deyirsən ki, eee, bəs bu Allah bunun haram edib, bu əməli etmək bu düz deyil, günahdır, haramdır, bidətdir və s. Oysa ona qarşılığında nə deyir? Deyir ki, "Ət-təqva hünə." Hədisi dəlil gətirir. Deyir ki, bax, təqva burdadır, təqva burdadır. Yəni sanki demək istəyir ki, "Bəsən baxma mənim üzdəki, əzalarımdakı fəsad əməllərə, pis əməllərə, mənim qəlbim təmizdir. Qalbim yaxşıdır, düzdür." Bu deyir əslində nədir? Ziddiyyətdir. Peyğəmbər sallallahu alayhi və səlləmin hədisindəki mənanı, məqsədidir. Bu insanlar düzgün başa düşmür və düzgün yerə yönəltmirlər, istifadə etmirlər. Bədəndə bir ət parçası var. O islah olarsa bütün bədən islah olar. Yox, fəsad olarsa bütün bədən fəsad olar. Deməli, bədənin fəsadı, əzələrin fəsadı, qəlbin fəsadına, əzələrin doğru yolda olması, qəlbin doğru yolda olmasına bağlıdır. Ona görə də sən əzalarınla hər hansı bir günah iş görürsənsə, hər hansı bir haq yoldan sapma səndə varsa, bu sənin qəlbində olan xələlə, qəlbində olan fəsada işarədir. Ola bilməz ki, bir insan əzaları ilə fəsad əməllər üzərində olsun, günah üzər əməllər üzərində olsun, qəlbində isə Bunun əksi olsun. Qəlbi tamamilə nur saçsın, təmiz olsun özlərinin iddia etdiyi kimi. Ona görə də biz bu hədisləri qardaşlar oxuyanda necə başa düşməliyik? Necə ki Peyğəmbər sallallahu əleyhi vəsəm izah eləyib, necə ki Peyğəmbər sallallahu əleyhi vəsəm bizə bildirmək istiyi məqsədi nədirsə, onu başa düşməliyik. Yəni bu o deməkdir ki, qəlbində təkva varsa, sənin əzələn də bu ishar etməlidir. Təkvanın yeri qəlbdir, imanın yeri qəlbdir. Başlanğıcı ordadır, iradə də İstək də oradan başlayır. Ona görə sənin əzaların artıq bir iş görsə, bu qəlbdən olanı göstərir. İbn Teymiyyə rahimullah bu vaxta görə nə deyir? Deyir ki, əzaların qəlbin istəyindən kənara çıxması mümkün deyil. Əzaların qəlbin istəyindən kənara çıxması mümkün deyil. Qəlbdə olmayan bir şeyi əzaların etməsi mümkün deyil. Çünki əzalar qəlbə tabedir, onun istəklərini yerinə yetirir. Əzalar qəlbə tabedir, ancaq onun istəyini yerinə yetirir. Bunu bax burada da artıq biz nə deyək, qardaşlar, qəlbin həqiqətən mühümlüyünü və eyni zamanda da təhlükəsini biz artıq anlıyırıq. Yəni insanın qalbi onun bədəninin şahididir, əzalarının şahididir. Əgər sən öz, özün özünü artıq belə deyək, analiz edəndə, özün özünü hesaba sorğuya çəkəndə sən bax gör. Əgər sənin əzalarında Bir müxaliflik varsa, bir günahlara meylilik varsa, bil ki sənin qəlbindən başlayır bu. Sənin qəlbində də onun ilk qığılcımları. Sən qəti öz qəlbini islah eləməyə çalış ki, hətta əzaların üzəlsin. Yəni bəzən şeytan gəlir, insanı aldadır ki, Sən onsuz da elhamdullah tövhidə hərisən, iman ehlisən, qəlbin təmiz, qəlbində bu yoxdur. İnsanları acılayırsan, təhqir edirsən, əziyyət verirsən, zülm edirsən və sair-vəsair, bunu vurursan, bunu söyürsən, amma yox, nə olsun ki, sənin qəlbin təmizdir, sən ona fikirlə. Bu yəni şeytanın nədir? Aldatmacasıdır. Yəni sənin əzalarında ona görə nə isə bir naqislik görsən və bunu görmək rahatdır. Yəni insan özünün gün ərzində ailəsi ilə, uşağı ilə, qonşusu ilə, dostu ilə, qardaşı ilə əmuamiləsində buna fikir versə bunu açıq-aydın görər və o zaman nə etməlidir? Akil insan, ağıllı mömünün qəlbinə baxmalıdır, qəlbinin müalicəsinə çalışmalıdır. Çünki bunlar bir-birinə nədir? Mütləq olaraq bağlıdır. Və başlanğıc da qəlbdəndir. Əzadan qəlbə getmir. Qəlbdən əzalara gəlir. Və sonra Şeyx Buruk İmam Ənəvə Ən burahimullah buyurur ki, bu hədisin şərhində deyir ki, kim şübhələrə Düşərsə şübhəli məsələləri edərsə artıq o harama düşər. Burada deyir 2 dənə ehtimal var. 2 ehtimal var. Onlardan biri odur ki, harama düşər amma harama düşdüyünün fərqində belə olmaz. Şübhəli məsələlərə edir və peyğəmbər sallallamədiki ki, ki şübhəli məsələlərə düşərsə harama düşər. Yəni insan harama düşər amma harama düşdüyünü belə heç hiss etməs. Çünki şübhəlidir bu da edir. İkinci ehtimal isə nədir? İkinci ehtimal da odur ki, artıq insan harama o qədər yaxınlaşar ki, şübhəli məsələləri etdikdə harama o qədər yaxınlaşar ki, artıq o ə, birbaşa haramların sərhəddində olar. Necə ki deyir, deyirlər ki, el-maasi bəridul küfr. Asiliklər deyir, küfrün elçisidir, küfrün poçtacısıdır. Asiliklər küfrün nə idi? Poçtacısıdır, elçisidir. Ona görə yəni asiliklər artıq səni küfrə Daha böyük əzəmətli günahlara aparan bir nədir? Sanki bir qapıdır, sanki bir çağırışçıdır. Ona görə insan deyir, bir müxalif bir işə düşəndə, şəriətin müxalif bir əməl gedəndə bu dey tədricən bunun məqsədəsi artır. Tədricən onu daha böyüyünə aparır. Kiçikindən böyüyünə aparır. Necə ki deyir: "Allah azza və cəllə bu məsələyə işarə edərək belə buyurur: Və yəktulunul anbiya bi-ğeyr haqq, zalik bima asaw və kanu ya'tadun. Bu cəza ona görədir ki, onlar Allahın ayələrini inkar etmiş və bəzi peyğəmbərləri haqsız yerə öldürmüşlər. Əli İmran surəsi 112-ci ayə və fikir verir, onlar deyir, asilikləndir başladılar, asiliklərdə davamlı oldular, tədricən tədricən O hala çatdılar ki, o yerə gəlib çatdılar ki, hətta Allahın peyğəmbərlərini belə öldürdülər. Birbaşa Allahın peyğəmbərlərini öldürməkdən başlamadılar. Asilikləri etdilər və Allahın ayələrini inkar etdilər. Və sonra nəticədə nə oldu? Bu tədricən gəldi, hətta Allahın peyğəmbərini belə öldürməyə gəlib çıxdı. Vəcəki və hədisdə peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Ləənəllahu s-sariqa yasriqul baydata fatqta'u yadu" Allah deyir, o deyir, oğruya dilənət eləsin ki, o bir yumurta oğrulur və onun əli kəsilir. Ve yasriqul habla fatuqta'u yaduhu və bir dənə ip oğrulur, bir kəndir oğrulur, onun əli kəsilir. Burda deyir, bax peyğəmbər sallallahu əleyhi və səlləm nə buyururdu? Bir dənə yumurta oğrulur, onun əli kəsilir. Bir dənə ə if oğurlayır onu kəsir və bucür oğrunu dey lənət deyir. Amma əslində isə nədir? Bir dənə o yumurtanı oğurlamaq, bir dənə kiçik bir kəndiri oğurlamaq cəzası əli kəsilmək deyil. Yəni bucür şiddətli onun cəzası yoxdur. Burda Peyğəmbər sallallahu əleyhi və səlləmin işarə etdiyi nədir? Yəni o kiçik şeydən başlayır. O yumurtadan başlayır. O kiçik bir kəndirdən başlayır. Halbuki ona görə əl kəsilmir, amma nəticədə o tədricən elə bir günahlara, elə bir oğurluqlara, elə bir böyük oğurluqlara gəlib çıxır, çıxır ki, hər də onun əli kəsilir buna görə. Tədricən. Ona görə bax, əgər sən asiliklərin, o şübhəli işlərin xırdalarından çəkinsən, Allahın izniylə böyüklərinin də qarşını kəsmiş olarsan. Amma yox. Sən o xırda işlərə fikir verməsən, nəticədə nədir? Bu iş səni aparır böyüklərə. Necə ki deyirsən, hər hansı bir cinayətdə, cinayət işlərində, cinayət ailəmində e, məşhurlaşmış, artıq böyük cinayətlər etmiş bir insanı dindirsən ki, necə oldu sən bu böyük cinayətləri işlədin və səni belə həbs etdilər və sair, onlar sənə işin əvvəlinin xırda məsələlərdən başladığını deyəcəklər. Məsələn, kiçik cinayətlərdən, kiçik e, müxalifətlərdən başladığını deyəcək. Sonra tədricən Biraz böyüyünü, tədricən biraz böyüyünü, axırda gəl nə eləyir? Böyük bir cinayətə, cinayətkarə çevrilir. Və ona görə nə deyir qardaşlar? Və bu məsələlərdə biz birinci bilməliyik ki, insan tədricən gedir. İnsan tədricən irəliləyir günahlarda və eləcə də bunların başlanğıcı yenə qəlbdə olur. İnsan bir harama meyl edərkən birinci qəlbində onun müəyyən bir istək yaranır əmən bir işarətə olur, sonra o qəti bir istəyə çevrilir. Sonra artıq əzalar, göz, qulaq, əl, ayaq buna doğru irəliləyir. Nəticədə nə olur? O iş ə, ya baş verir, ya da baş vermir. Yəni nəticədən eləyir. Tədricən ona yönəlir. Ona görə onun ən birinci ə, o gələbdə o köz ə, xırda yarananda onu söndürmək lazımdır. İbn Qayyim Rəhiməullah bu barədə bir çox faydalı nəsihətləri, tövsiyələri var. Onlardan da biri odur ki, yəni əgər insanın qəlbində hər hansı bir asiliyə, hər hansı bir günaha, cinayətə və s. meyl yaranarsa, elə ordaca onu söndürmək lazımdır. Çünki nə qədər irəlləsə, onu söndürmək, qarşısını almaq bir o qədər çətinləşir. Bir var ki, kiçik bir qığılcımı söndürəsən, bir də var ki, sən o kiçik bir qığılcımı söndürmürsən, o artıq alovlanır ətrafı od saçır, sonra onu söndürmək daha çətin olur. Ona görə ən xırda vaxtında, ən kiçik vaxtında onu nə etməsən qarşısını almalısan. Fikir verin qardaşlar, yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin təliminə biz baxdıqda bu məsələlərdə hər zaman səhabələri o işin başlanğıcından çəkindirib. Hər bir günaha düşən insan o işin başlanğıcında haqqa yaxın olur. Amma tədricən o işdə davam etdikcə haqqdan bir o qədər onun uzaqlaşması artır. Və hədislərin birində Peyğəmbər sallallahu əleyhi və səlləm yerə bir çubuqla bir dənə xətt çəkir, yanında da kiçik-kiçik, belə ona birləşən kiçik qollar, xətlər çəkir. Sahabələr soruşurlar ki, bu xətlər nədir? Ey Allahın elçisi, Peyğəmbər sallallahu əleyhi və səlləm izah edir ki, bu düz yol Siratullahdır. Yəni Allahın doğru yoludur. Tək olan bir yoldur. Obycə hırda yollar isə şeytanın yollarıdır. Hər bir o yolların başında da bir şeytan durur. Səni o əri yollara çağırır. Yox, sən əgər o sağa, sola meyl etməsən, həmin o əri yollara fikir verməsən, düz yolla getsən salamat qalarsan. Yox, əgər sən o şeytanların hər hansı birinə bax fikir verdirsən, düz yol birdir. O düz yoldan çıxışlar isə, sapmalar isə çoxdur. Onlar hamısı da eyni deyil. Biri Biri şöhrətlə çağırır, biri təkəbbürlüklə çağırır, biri şəhvətlə çağırır vəsait vəsə biri şübhə ilə çağırır. Fərqli-fərqli hərənin nəsinə yaxın olan, hərənin nəfsini aldatmağa uyğun olan bir şübhə ilə şeytan çağırır. Hansından girdinsə, əsas o qapıdan səni içəri salana kimidir. O qapıdan içəri salandandan sonra şeytan səni o haq yoldan uzaqlaşdırır, səni daha da dərinlərə, daha da tədricən böyük problemlərə salır. Ona görə sən işin başlanğıcında o səni fəsada çağıran ə, məqamdan nə etməlisən? Bu işin qarşısını almalısan. Şübhədir, şübhəyə getməməlisən. Yəqinliklə getməlisən. Sənin üzərində olduğun yol yəqinlik üzərədir. Salamatlıq burdadır. Şəhvət qapıları açılır, sən isə hal-hazırda yəqinliyin üzərindəsən. Bilirsən ki, o o şəhvət qapıları məsələn haramdır. Olmaz onlara meyllətmək iradə səndən ilk ilkin o belə deyək ki, e, iradə ilkin meyllənmə səndən baş verir. Artıq sən bir az meylləndinsə, bir az ona addım atdınsa, artıq ar arxası nədir? özü gəlir tədricən. Sən artıq irəlisən, durdurmaq da çətin olur. Ona görə ən rahatı nədir? O şipəyə meyl eləmirsən. Yəqinliyin üzərindən indisən, davam eləyisən və bu da Allahın doğru olan yoludur. O digər o qıraqdakı yollar isə nədir? Şeytanın yollarıdır və ordan səni çağırır. Məsələn, əmin ol ki, hər bir müsəlmanın bu cür daim onu şerrə çağıran, onu pis yollara çağıran şeytanları var və onu yol haqq yoldan azdırmaq istəyənləri var. Sən bu bilinçdə olmalısan. Bunu daim ağlında tutmalısan ki, qardaş, mən əgər Allahın doğru yolu ilə davam edirəmsə, bu yolla gedirəmsə, mütləqdir ki, bu Peyğəmbər sallallahu əleyhi və səlləm verdiyi xəbər doğrudur. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm öz nəfsi istəyi ilə danışmır. Onun danışdığı ancaq nədir? Vəhididir. Yəni bu xəbəri Peyğəmbər sallallahu əleyhi və səlləm bizə verib ki, biz bu təhlükələrdən özümüzü qoruyaq. Yəni buna səhlənkər yanaşmayaq. Bilək ki, bu şey var və bizi bu şeytan bu azğın yollara çağıracaq və biz özümüzü qoruyaq. Uca Allahdan dəyərəm ki, bizləri bu şeytanın hilələrindən qorunmağı bizlərə nəsib eləsin, bizə rahatlıqdırsın. Allah bizi qorusun. Və la havla və la quwwata illə billah. Güc və qüvvət də ancaq Allah'a məxsusdur və biz bu məsələlərdə nə etməliyik? Öz gücümüzə, öz qüvvəmizə arxalanmamaq eləyəm. Əksinə Allah az vacədə sığınmalıyıq, ondan yardım diləməliyik, bizi sabit saxlamasını, bizi bu haqq yol üzərində davamlı sabit saxlamasını Allahdan istəməliyik. Və burada qardaşlar, şeyx buyurur ki, hədisdən çıxan faydalardan biri də odur ki, Nəman ibn Bəşir radiyallahu anhuma kiçik sahabelərdən idi. Sahabelərin kiçiklərindən idi. Hətta deyir Peyğəmbər sallallahu əleyhi və səlləm vəfat edəndə onun cəmisi 8 yaşı var idi. Əg peyğəmbər sallallahu əleyhi və səlləm fətidənə normal bir bəşir radiyallahu anhun cəmiisi 8 yaşı var idi amma o bu hədisdə fikir verdin isə deyir ki səmi turas sallallahu əleyhi və səlləm məquul eşitdim ki peyğəmbər sallallahu əleyhi və səlləm deyir deyir yəni eşitdiyini sonra rivayet edir və bu da ona deyələrət edir ki əg uşaq deyir kiçik yaşlarında olarsa və o deyir eşidər və əzbərləyər onu düzgün bir şəkildə qavrayarsa anlayarsa əzbərləyərsə bu ondan qəbul edilir. Elm olaraq bu ondan qəbul edir və necə ki deyir burada, Nəman ibn Mes'udə rəziyallahu anhu kiçik vaxtda bunu eşidir, əzbərləyir, başa düşür, sonra onu olduğu kimi böyüyəndən sonra insanlara çatdırır və bu ondan qəbul edilir. Və bu da onu, ona işarədir ki, qardaşlar, biz uşaqları, yəni ki, baxmayaraq ki, yaşları azdır, onları daim xeyirə elmə yönəltməliyik. Onları yəni ki başını boş buraxmamalıyıq. Yəni baxırsan ki uşaqlar əslində müəyyən bir hivsləri var, müəyyən bir bacarıqları var. Müəyyən bir addları əzbərliklər, çizgi filmlərini, ordakı xarakterləri vəsə hamsını adlarına kimi, əməllərinə kimi, necə təfsilatla öyrənirlər. Deməli biz bunlara haqqıdır. Bax bucür öyrədə bilərik və bunun da nümunələri elə taik sahabələrin nüçələrindən də bizə nümunə olaraq var. Buna görə bu işdə də nə etməliyik? Uşaqların üstündə ciddi durmalıyıq ki, hətta onlara uşaq vaxtından öyrənsinlər. Hətta alimlər də onu deyirlər ki, yəni uşaq vaxtı, o yaşlı kiçik vaxtlarında öyrəndiyi şey sonradan nədir? O, unutmur. Sanki bir daşın üzərinə, bir qayan üzərinə cicərək bir naxış atmısan, bir yazı yazmısan. O necə ki, orada silinmirsə, uşağın da yaddaşı bax o cür güclü olur əslində ə götürmə qabiliyyəti güclüdür, yaxşı olur. Onu da istifadə etmək lazımdır. Uşaqları kiçik vaxtlardan öyrəşdirmək lazımdır bu şeylərə. Şeyx buyurur ki, və həmçinin adəstən çıxan faydalardan biri odur ki, karyerədə məsələlərin, işlərin üç qismə bölünməsi. Açıq-aydın olan halallar, açıq-aydın olan haramlar və şübhəli insanın tərəddüd etdiyi məsələlər. Və şübhəli məsələlərə gəldikdə ikinci fayda olaraq insanların çoxu bunu bilmir amma insanların bəzisi bunu hətta dəlillə bunun hökmünü bilir. Ona görə sən bilmirsənsə, şübhəli məsələdirsə, ilənlərdən soruş. Dinimizdə qaranlıq qalan, şübhəli qalan bir məsələ yoxdur. Bütün məsələlər açıq aydındır. Sənə nisbətdə, sənə şübhəli qala bilər. Nisbidir yəni, mütləq olaraq şübhəli deyil. Qaranlıq deyil. Sənə görə nədir? Bu məsələ şübhəlidir, amma bil ki, bu məsələni bilən dəlillə subutu ilə hükmünü bilən var. Sən soruş. Sən bilənlərdən soruş və öyrən. Və həmçinin şübhəli məsələlərdə deməli əslində nədir? Harama düşməmək üçün, harama yaxınlaşmamaq üçün onun halal olması bəlli olana qədər onu tərk etmək. Şübhəli deyə məsələ. Sənə icazəli deyil əslində onu etmək. Hətta halallığı bəlli olana qədər. Nə vaxt ki halallığı bəlli olar, sənə aydın olar ki, bəli bu iş əslində mənə şübhəli idi, amma dəqiqləşdirdim ki Problem deyilmish, halaldır, onda edə bilərsən. Amma sənə hələ ki şübhəlidir, o əməldə nə etməlisən, çəkinməlisən. Və həminin faydalardan biri odur ki, mənəvi məsələləri izah etməkdən ötrü hissi məsələləri misal çəkmək olar. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm həmin şübhəli məsələləri qorunan bir qorğa bənzətdi. Onun yanında qoyunların otaran çobana vəzifətdir. Əgər sən şübhəli məsələlərə yaxınlaşarsansa, həmin o çobanın halına düşərsən. Yəni mənəvi məsələni hissî bir məsələ ilə Peyğəmbər sallalləyhə vəsəlləm izah elədi. Faydalardan biri də odur ki, əgər insan şübhəli məsələlərdə səhlənkâr yanaşarsa, artıq onun açıq aydın haramlara da meyllənməsi asanlaşar. Yəni insan sanki bir növ cürətlənir, onun üçün adiləşir. Şübhəli məsələlərə məhəl qoymur təsəvvür elə ki sənin qarşında bir məsələ var, bilmirsən bu haramdır yoxsa halal, amma edirsən. Artıq bu nə eləyir? Sənin üçün şüpheli məsələləri adilləşdirir, nəticədə açıq aydın harama belə bucür neynisən, düşürsən. Açıq aydın haram olduğunu bilə-bilə də sən artıq ona düşürsən. Niyə? Səbəb odur ki, çünki sən artıq bunu əvvəldə şübhəli məsələləri rahat şəkildə görərək buna bir qapaçmsan. Allah qorusun. Və həmişənin faydalardan biri də insanın bədənində qəlbin əzəmətli məkanının olması və əzələrin qəlbə tabe olması. Əgər qəlb salih olarsa, doğru olarsa, əzalar da doğru olar. Yox, fəsid olarsa, əzalar da fəsid olar. Yəni bağlı qəlbə, bağlıdır. Əzalar qəlbə bağlıdır. Əgər sənin ona görə əzalarında, əməllərində bir nöqsan varsa, bir xəlal varsa, Bunun başlanğıcı qəlbdədir. Qəlbini islahələ. Qəlbinlə məşğul ol, qəlbində axtar xələli. Yəni şeytan səni aldatmasın ki, baxmayaraq ki, əməllərimdə fasid işlər var, xələllər var, qəlbim isə təmizdir. Xeyr, elə deyil. Qəlbində müəyyən bir xələllər var və ordan qaynaqlanır bu zahirdəki əməllər. Sonuncu fayda odur ki, insanın şübhəli məsələlərdən qorunması, şübhəli məsələlərdən çəkinməsi onun dinində naqisliklərdən, onu qoruyur. Dinində naqisliklərə düşməkdən və həmçinin irzində, eyiblərə və qınanılan işlərə düşməsindən insanı qoruyur. Sən yəni şübhəli məsələlərdən çəkinərsənsə, Allahın izni ilə sən həm dinində salamat olarsan, həm də irzində, yəni insanlarla olan münasibətlərində, əlaqələrində qınanılan işlərdən çəkinmiş olarsan. Və uca Allahdan dilərəm ki, bizləri eşidib faydalanadan istəyin, Allah Subhanahu taala bizləri özünün sevib razı qaldığı bütün xeyir işlərə yönəltsin və sevmədiyi, razı qalmadığı, qəzəbləndiyi, haram etdiyi işlərdən isə bizləri uzaq etsin, bizləri qorusun. Və subhanakallahumma wabihamdik və əşhadu an la ilaha illa entə əstəğfiruka və ətubəy.